can tez yetiş bir ömrün kazan bu gayacan bağ ve fakızın mahle gazım kara gözlere man fada kızım karevan gedi bala karevan gedi sana da malar sana da sana ben zeyur nanastaran ayo saman sana sile verdi gamçı verdi bala her gelen sana tapadın haraba yerde ah çapan sana tap neden da bağrım oldu kan Rüyaya can Karevan gelir Hani Bağrevan gelir Bir daha bir daha Karevan gelir Bağrevan gelir Senden ammalar Senden ammalar Karevan gelir Gördüler saz geldi Dedi bibi bu karvanı bibi Rahi Kerbala aparın Benim dilimce Ali Ekber'e duvarlanalım Selam aparın kardeşlerim Allahu Ekber Şahın kızları gelipler içerisinde Kıyamet kanı bu rikasalar Bir defne edeceksin de Koyup emmesi babaları okşasın mı? Nedir okşadılar? Cenaze bakalım okta Vay bana bak Vay zelene geldi bala Vay zelene geldi bala Yat canım dinceldi bala Meskeni gurbet balam vay Hoş gün azet balam Vay rügelem hey Ağamız imamı seni bizden razı yele İmam zaman ağamızı bizden hoşnudu razı yele Zavanları ahli beyşin qərar ver Xudaya hər kəsin nə dərdi var Zəhra Ali ilə o gizlin dərdilərə dərman elə Hər kəs qədəmən qələmən canən sənin Məhbubun Hüseyin və xidmət ilə o xidmətləri mənzuri imam zaman qərar ver Məddi sən ölənlər ilə izabın anası mənim də anamın atamı Davud Müəzzin zadənin də ruhuna feyiz aid elə Ruhi porfetun və seyyidi şühəda və sayir şühəda şad Əl-Fatihəti məğəz sələvat Amin